qadın və kişi münasibətlərinin pozulmasında əsas səbəb nəyi görürsünüz? Ümumiyyətlə qadınları kişilərdən, kişiləri qadınlardan soyudan əsas səbəb nədir? Əsas səbəb odur ki, istiqamlıq yoxdur. Nə qızlarda, nə oğlanlarda. Uşaqlara görə də olur, evdə, ailədə uşaqlar var, uşaqlara görə də olur. İndi qadınlar hamısı sərbəst yaşamaq istəyir, ona görə kişilərinə yola getmirlər. Kasıbçılıqdan da olur, pulsuzluqdan da olur. Təkcə məhəbbət deyil. Yəni ki, kasıbçılıqdan da bir-birindən soya bilərlər. Qadın tələb eləyir, kişi də gətirə bilmir, qazana bilmir ona görə. Evin idarə olunmasında maliyyə işləri yüksək səviyyədə təmin olunmalıdır. Təmin olunmasa, siz deyilən o cığırlar sağ-sol başlayacaqdır. Qadınlar da günah axtarmayın, günahkar biz kişilərik. Yaşayış yaxşı olsa, bəs deyirəm, hər şey yaxşı olar. Başqa səbəb nəyə görürsünüz? Məsələn, yaşayış da yaxşı olsa, məsələn, sizi nə soyuda bilər yoldaşınızdan? Xəyanət soyuda bilər. Ən əsası xəyanət soyuda bilər. Bir də yaşayış yaxşı olsa, bəs deyirəm, xəyanət əsası o xəyanətdir, sonra yaşayış. Bunu nə deyə bilərəm? Şimdi hər ənin özünün xarakter xüsusiyyəti var. Gələ hər şey elə axtardan tapa, elə adam tapasan ki, sənə münasib adam olsun. Yalnızdan başa düşəcək. Yoxsa gördüm, elə böyüyün gördüm, səhər aldın evlənsə burada ailə yaxın şey normal ola bilməz. Axı, bəzən sevgi üzərində qurulur, amma müəyyən müddətdən sonra o sevgi azalır və soyuqlaşma baş verir aralarında. Hər halda kişinin günahı olur orada. Yaxın ki, nə diqqət nəzərdə çatdırır qadının narahat eləndə görə bu boşluğuna bundan baş verərlər. Başqa cür ola bilməz. Xəyanətdən çox yaşlıdır da, əsasən qadın ya kişi, hansı bir-birinə xəyanət edirsə, orada arada pozğunçuluq olmalıdır da. Yəni, qadına xəyanət edirsə başqa bir şeylə. Demək, qadın orada pozğunçuluq olmalıdır. Qadın da həmçinin. Mən elə başa düşürüm, qadın pozğunçuluq kişinin onunla münasibəti təmizən başqa cür olacaq da. Qadına nə lazımdır, evdə məsələn yaxşı oturub yiyib içib gəzməkdə. Əgər o onu kişi təmin eləmirsə, əlbəttə orada söz-söhbət olacaq. Qadın qısqanclıq. Ayədə ağıtmağa birinci başda qadın. Bu müasir həyat. Başqa? Elə odur. Bu telefonlar çox bilirlər, çox öyrəniblər. Hər kəs öz ailəsinə sadiq idi. Yaşayırdılar, elə də öldü. Telefonlar çıxıb itiriblər. Kişinin qadını olmadığı diqqət. Başqa nə səbəb görürsün? Mən elə bir dənə onu. Bu səbəb insanın özündən asılı çox vaxt. Amma elə düşünürəm ki, diqqətsizlik ola bilər, qayğısızlıq ola bilər. İndiki dövrümüzdə də ən müasir problemlərdən biri də məncə maddiyyat gəlir başda. Hamı deyəndə çox insan maddiyyata önəm verir və maddi durum da ortaq olmayanda, eyni olmayanda bəzən vəziyyət pisləşə bilir, yəni təəssüf ki. Telefonlar. Başqa? Başqa çatışmamazlıq. Telefonların çıxmağı, təzə telefonlar. Başqa nə görürsünüz? Başqa da həyat şəraiti. Hər şey tərbiyədən asılıdır. İstəyir qız, istəyir oğlan. Hamısı tərbiyədən, evin tərbiyəsindən. Başqa heç bir şey.